Baxmayaraq deyir, bayaqları Xalidə xanım çox gözəl dedi. Maddiyyatın mənəviyyatı əzdiyi bir vaxtda, qızdırmalı bir dünyamızda deyək ki, kinomuzun çox ağır, çətin bir vaxtımızda kinoya müqaviməti göstərən insanların hamısını salamlayıram, bağrıma basıram. Əsas odur ki, müqaviməti göstəririk. Mən ustadım Vaqif İbrahimoğlu bizə, biz yuxçulara ən önəmli bir şey öyrətdi, təşəkkür etmək. Və mən də onu ömrü boyu sırğa elədim özümə və mən sənə, Vasif, birinci təşəkkür eləyirəm. Təşəkkür edirəm həm kitaba, həm sənin sənət adamlara verdiyin münasibətə, qayğıya, diqqətə. Mən yenə deyirəm, maddiyyatın mənəviyyəti əzdiyi, qızdırmalı bir dünyamızda, biganəlik, laqeyd bir dünyamızda və bunu belə bir sevərək, Məcnun necə Leylini sevərək, sən də bu mədəniyyəti, sənət adamlarını, incəsənət xadimlərini bu qədər diqqət, qayğı göstərdiyinə görə sənə təşəkkür edirəm. Və mən sizə təşəkkür edirəm var olduğunuza görə. Azərbaycan kino tarixinin Qızıl Fondunun filmlərində olan bu insanlar qəhrəmanlarımızdır. Mən o filmlərlə baxıb böyümüşəm, onlar mənim qəhrəmanlarım olublar və bu kinonu mənə sevdirən insanlar siz olmusunuz. Və sonra böyüdükcə təbii ki, rejissorları tanımışam. Amma biz həmişə birinci kimi tanıyırıq? Aktyorları. Biz Fransanın nə prezidentini, nə Afrikanı, biz aktyorlarını tanıyırıq. Heç ki, rejissorlarını da çox vaxt tanımırıq. Və o bizi də sevdirən siz olmusunuz. Mən çox danışmayacağam, sadəcə təşəkkür eləyirəm o filmlərə görə. Nə gözəl ki, mən bir-bir sizin əlinizə sıxacağam o filmlərə görə. Var olduğunuza görə. Mən sizə təşəkkür eləyirəm, çünki o rejissorlar heyif ki, yoxdur ki, mən onları bağrıma basım, təşəkkür eləyim o filmlərə görə. Var olasınız. Yəni mən o dəyəri, o mənəvi var olasınız, Ənvər müəllim. Çox sağ olun. Və ağac necə ki meyvə verməsi üçün su istəyər, yaradıcı insan da ancaq nə istəyər? Çəkiliş meydançasında işi ilə o söz var, motor, naçili. Mən də şagird, o zəngin, məktəb zəngini gözləyən şagird necə gözləyirəm məktəb zəngi çalanı, mən də inanız ki, o zəngi gözləyirəm. Və biz də 90-cı illərin insanları elə bir zamana düşdük. Şükür Allaha, yaxşı ki, bu teatr vardı. Və istəmirəm ki, arzularım islansın. İstəmirəm ki, xəyallarım mənlə axirət evinə getsin o düşündüyüm. Çünki hər gözəl bir filmə baxanda və sən özünü görürsən. Və mən hərdən deyirəm ki, dünyanın o biri tayında olan bir rejissor deyirəm ki, sən mənim ağrımı necə hiss elədin bunu? Bu filmi belə ərsəyə gətirdin və mən istəyirəm o film bizdə də olsun. Və mən istəyirəm ki, inşallah biz də Azərbaycan kinosunun intibah dövrünü görək. Bəli, inşallah. Ənvər mənim